الصلاة والسلام على رسول الله الأمين وعلى أهل بيته الطيبين الطاهرين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين. قال الله الحكيم في كتابه الكريم أعوذ بالله من الشيطان الرجيم قل لا أسألكم عليه أجرا إلا المودة في القربى. Öten gün sohbet edildi bu ayenin barisinde Allah tebarek ve teala peygambere buyurur ki ay benim Resulüm, ay benim peygamberim onlar ki gelip sana deyirler bu peygamberliğin əvəzinde biz sana ne kulluğu eləyəsən bizə dünya ve ahiretin saadetin nesip edelim, bəxş edelim. Bunun müqabilində maddi nə köməkli olsa biz hazırdır. Allah da bu ayəni nazil edədi. Buyurur ki, ya Peygamber, de onlara. Mən bunun müqabilində sözdən heç nə istəmirəm. Qul, la əsəlukum əleyhə əzmən. Heç nə istəmirəm sözdən. Amma bir dənə mühüm məsələ var. İllər məvəddətə fəlqulqa. Yalnız mənim yaxınlarıma məhəbbət, sevgi. Soruşdular Peyğəmbərdən ki, ya Resulallah, yaxınların kimdir? Əm uşaqlarıdır, bir uşaqlarıdır. Xalışı, kimdir ki onlar sənin yaxınların? Allah onların məhəbbətini bizə atıb edib. Kim ki deyir, əşhədü ən la ilahə illəllah və əşhədü ənnə Muhammədə? İnsanların hamısında bu vacib. Kim deyir onlar? Peygamber buyurdu ki, Əli, Fatimə, Həsən və Hüseyn. Yaxşı. İndi ki Allah buyurur bizə vacibdir bu, bunların məhəbbəti, bunların sevgisi. Bunları məhəbbət bəsləmək, sevməyin faydası nədir insanlara? Birincisi budur ki, deyir kim Peyğəmbər və Əhl-i Beytini sevsə, günahları bağışlanır, günahların bağışlanmasına səbəb olar. Oxumuruq, İmam Sadıq Aleyhisselamla deyir, əgər hər kimin gözündən İmam Hüseyn bir damla gözyaşı axsa, bütün günahların Allah bağışlayar. İndi sən deyin, o bir dənə Hüseynə ağlamaqla bütün günahları var, bəli, bizdə damlı, damla göz yaşı axıtmaqla Allah bağışlayır. Sən axı Hüseyni tanımırsan, bilmirsən ki, Hüseyn nəyindən keçib aylar olur. Nəyi var idi, hamısından keçib, qanından keçib. Ona ağlayan, ona balada məhəbbəti olan Allah bağışlayır. Birincisi budur ki, insanın günahları bağışlanır. İkincisi budur ki, insanın ürəyi təmiz olar, pak olar. Üçüncüsü budur ki, Allah o insanın ürəyinə hikmət tariyyəyir, hikmət seçməsi axtarır. Dördüncüsü budur ki, insanın dini kamilləşər. Beşincisi budur ki, onların şəfaətinə nəsib olar. Onların şəfaəti bu adama yetişər qiyamətin günündə. Necə oldu bu? İndi 5-dir, 6-dir, daha sayılır. Biri budur ki, qiyamət günündə bir dənə nurdir Peyğəmbər və Əhl-i Beytin məhəbbəti. Qiyamət günündə əminamanlıqdir. Biri budur ki, sən sirat körpüsündən rahat keçə bilərsən, səbəb olar bu məhəbbət. Biri budur ki, cəhənnəm odundan sənə nicat verirlər bu məhəbbətin əsasında. Biri budur ki, onlarla
qiyamət günü məhşur olarsan, məhşərə gələrsən, biri budur ki, insanı cənnətə aparar, biri də budur ki, insana səbəb olar ki, dünya və ahirətin xeyri ola və qəbir əzabından nicat tapasan. Bu əhl-i beytə olan sevginin, məhəbbətin faydasıdır. Həzrət Peyğəmbər buyurur ki, hubbim, mənim məhəbbətim, kim məni sevsə və hubbu əhl-i beyti, mənim əhl-i beytimi sevsə, kim məni sevsə və əhl-i beytimi sevsə, nafi'un, bu məhəbbət, nafi'un fi səbəti məvatin, əhvaluhunnə əzimə. Bizə olan bu məhəbbət 7 dənə qorxulu mərhələdə onu dərdinə deyəcək. 7 dənə qorxulu, vəhşətli, dəhşətli mərhələdə yerdə dərdinə deyəcək. Hansıdır? İndəl vəfat, birinci ölən var. O ki, Əzrar gəldi canını almağa, əhl-i beyt gəldi. Əzrar bu bizim adam. Müqayət olar. Hazır da keçən dəfə buyurdu ki, o hədislər dedi ki, Əzrail insana öz doğma anasından daha mehriban olur. Bir kəs ki, əhl-i beyti sevər. İmam Hüseyni sevər, Əliyini sevər. Hədislərdə var ki, kim bu dünyada kimi sevir, nəyi sevir, qiyamət günü onlarla gələcək Məkkəyə. Adam var, Əbu Zufyanı sevir, qiyamət günü onunla gələcək. Adam var, daşı sevir. Adam var, heyvanları sevir. Sevməyin də həddi var, ha? Sevginin mərhələləri var. Birinci Allah, sonra Peyğəmbər, sonra Əhl-i Beyt, sonra valideyn, sonra övlad. Yəni bu məhəbbətlər bir-birini aşmaması doyan bir. Hamısı qaydasında olmalı. Birincisi deyir ki, qan verən vaxtı, indəl vəfat. İkincisi buyurur, fil qəbr, qəbirdə Əhl-i Beytin məhəbbəti insanın dərdinə deyəcək. Üçüncüsü və indəl müşur qəbirdən qalxanda. Sonra indəl kitab, hesab kitab vaxtı, indəl hesab, indəl kitab yəni kitabı insana verilən vaxtı. O ki, sağ əlinə verilir, kitab sol əlinə verilir, sağ əlinə verilməsində səbəb olar bu kitab, yəni ki, məhəbbət. İndəl hesab, hesab kitabda dərdinə deyəcək və indəl mizan, tərəzidə əməllər çəkiləndə əhl-i beytin məhəbbətin gətirib qoyarlar, ağırlayar tərəzi. Ondan da keçərsən və ində sirat. Sirat da bir körpüdür, artıq qiyamətin ağırıncı mərhələsidir ki, onun o bir cəhənnəmin üstündən qurulan bir körpüdür, onu ki, keçdim və salatdanım qarqlar. Deyir, Peyğəmbər buyurur, mənə və əhl-i beytimə məhəbbət bəs deyənlərə o məhəbbətin bu faydalarıdır. Biz bura niyə yığışmışıq? Biz Peyğəmbəri sevirik yığışmışıq. Biz İmam Hüseyni sevirik yığışmışıq bura. Biz Allahın o bizə vacib elədiyi ayəyə əməl edirik, ona görə yığışmışıq bura. Biz burada İmam Hüseynə əza saxlayırıq, ağlayırıq, mərsiyə deyirik, kim necə xidmət göstərir, gəlib burada əyləşməyin özü bir böyük şərafətli insandır. Bunların hamısı, yəni Allah necə buyurub, elə deyirik. İnşallah Allah da bizi İmam Hüseynlə məşhur edir, Peyğəmbər. Bu bir dənə hədis, ağırlı hədisdə deyirəm, qutaram. Bu çox qəribə bir hədisdir. Öz əhmədə necə əhl-i sünnə aləminin kitabında da var bu hədis. Həzrət Peyğəmbər bu hindi, bu hədisdə iki hissədən ibarətdir. Birində əhl-i beyti sevənin aqibətindən danışılır, biri də əhl-i beytdən düşmən eləyən, ikinci hissədə də əhl-i beytdən düşmənçiliyi eləyənin aqibətindən danışılır. Peyğəmbər buyurur ki, Həzrət Peyğəmbər, qalə Rəsulullah sallallahu aleyhi və aleyhi və səlləm, mən matə alə hubbi Ali Muhammed. Burada Peyğəmbərin adı çox çəkilir. Onu çağırır.
təcassüs salavatı ürəyimizdə yazır. Deyir hər kim Məhəmməd və Ali Məhəmmədin Peyğəmbərin əhli beytini, özü deyir ha Peyğəmbər, deyir hər kim Məhəmmədin əhli beytini sevsə və qəlbində olan halda bu məhəbbət dünyadan getsə, mətə şəhida, elə bir şəhid dünyadan gedir. Elə bir də sözü yox, ya burada elə bir mən deyir. Ələ xubbi Ali Muhammed mətə məhburunlə. Kim Peyğəmbər və Ali Peyğəmbərin məhəbbəti ürəyində olan halda dünyadan getsə, bağışlanmış halda dünyadan gedir. Mən mətə ələ xubbi Ali Muhammed bəşşərəhu mələkul mət bil cənnə. Kim? Peyğəmbər və Ali Peyğəmbərin məhəbbəti ilə dünyadan getsə, əzrar ki, gəlir canını almağa, ona cənnətin müjdəsini verər. Narahat olma, buradan çıxıb gəlsən cənnətə. Mən mətə ələ xubbi Ali Muhammed cəaləllahu qəbrəhu məzarəl mələikətir rəhmə. Kim? Peyğəmbər və Ali Peyğəmbərin məhəbbəti ilə dünyadan getsə, Allah-u Teala onun qəbrini rəhmət mələklərinin ziyarətgahı qərar verir. Necədir? Daha ne istəyir? Peyğəmbər bunun əla yəni diqqətli olma, bax gör nə deyirəm, sənə mənə bax, diqqətli ol. Və mən mətə əla buğzi Ali Muhammed caə yəvməl qiyamə məktubun beynə eyni ayıqın min rəhmətillah. Hər kim Muhammed və Ali Muhammedin qəzəbi ilə, düşmənsili ilə dünyadan getsə, ölsə, qiyamətin günündə alnında Allah rəhmətindən məyus olmuş yazılı halda gələr. Yəni yazılar alnında ki, bu Allahın rəhmətindən məyus. Və mən mətə ələ buğzi Ali Muhammed mətə kafirə. Kim Peyğəmbər və Ali Peyğəmbərin düşmənsiliyi ilə dünya qəlbində olur.